Baxırıq indi alignment hissəsinə. Alignment hissəsinə görə bizə lazım olan hansı məsələlər var? Bu hissəni silək, bu hissəni silək. Bu hissəndə borderli olacaq. Demək, bir məsələ deyim. Ümumiyyətlə bəzi məsələlər var, onların standart misal üçün bir menyusu yoxdur. E, praktikasına qarşımıza çıxdıqda deyəcəm. Baxın, hər hansı bir Excel boş Excel xanasında Control A desəm bütün Excel sheetin. Sheet nədir? Sheet budur, Excel işçi səhifəsi. Bu sheetdir. Bu isə Excel kitabıdır. Workbook. Bu sheet, bu workbook. Deməli bir workbookun sheet olur. Mən hər hansı bir boş Excel xanasında Control A desəm bütün işçi səhifəsini seçəcək. Baxıram ki, həqiqətən bütün işçi səhifəsini seçdi. Yaxınlaşdı, uzaqlaşdırdım. Amma, amma Excel cədvəlinin üzərində Control A desəm, baxın Yalnız və yalnız cədvəli seçdi. Əgər mən kontrol A-nı bir dəfə yox, kontrolla, kontrol A, -A desəm, bu dəfə 2 A kontrola vasitəsilə bütün işçi səhifələrimi seçə bilərəm. Ki bütün işçi səhifəsini seçməyin digər yolu sətir və sütunların kəsişməsində belə bir üçbucaq işarəsi var. Bu üçbucağa klikləməklə də seçə bilərəm. Deməli mənə lazımdır ki, bunların hər birinə border tətbiq edim. Elə hər hansı birini zənn edərəm, kontrol A deyərəm, zaten seçəcək də. Nə bir də burdan seçirəm. Gəldim kontrol A dedim və all border deməklə sərhədləri tətbiq elədi. Baxuram indi nə alignment-a. Alignment-da gördüyümüz bu hissə surprise xananın daxilindəki kontentin polissiyası ilə bağlı məsələdir. Satır və sütunun ölçüsünü böyüdüb kiçiltmək üçün qonşusunda olan sütunun, yəni sağında olan və aşağısında olan sütun və sətirin qonşu ə, belə deyək qonşu xəttinin üzərinə gələndə baxın indikator bu şəkildə olur. Tutdum sağa, sola doğru böyüdüb kiçildə bilərəm. Eyni şey sütun içində keçərlidir. Baxın, bu nədir? Birincilə klikləyəndə ən yuxarıda, ortada, aşağıda, ən solda, ortada və ən sağda görsənir. Hər ikisinin ortaya klikləməklə tam ə, mərkəzdə, yəni senterdə yaza bilərik. İkinci bir məsələni də deyim. Ə, tutaq ki, tutaq ki. Biz hər hansı bir xanaya yazı yazdaq. Yazdım Azərbaycan. Və altında uyğun olaraq ə, başqa yazılar da yazmış olacam. Həm bu şəkildə yazılar yazdım. Əgər mən diqqətlə baxsam görərəm ki, xananın daxilində yazdığım yazı F sütununun sərhədlərindən kənara çıxıbdı. Ki qonşuluğunda sağ qonşusunda olan sütun ilə olan ə, sərhədinə 2 dəfə klikləsəm. Aha. 2 dəfə klikləsəm bu gələb sütunda maksimum böyüklükdə olan yazı qədər sütunun enini artıracaq. Yəni əgər Azərbaycan sözündən böyük bir yazım varsa aşağı hissədə eyni əməliyyatı gələb tətbiq eləsəm 2 dəfə həmin uzunluğa gətirib, belə deyək, sütunun enini həmin enlikdə yazmış olacaq. Yəni şətir şey, üçün də keçərlidir. İki dəfə kliklədim. İki dəfə kliklədim, gəldi bu formaya salmış oldu. Ç birdən çox sətir tətbiq eləmək istəsəm, seçsim, tutaq ki, ikisini də böyüdürəm bunların. Baxın, ikisinə birdən böyütsəm, ikisinə də birdən tətbiq eləyəcək, birinə yox. Necəsə seçmişəm hər birinə. Üçünü birdən seçib iki dəfə klikləsəm, bu formaya salmış olacaq. Hər birinin maksimum uzunluqda olan sətirə qədər böyüdür və kiçildir ki, onun Excel-də adı auto fit-dir. Avtomatik fit edir. Ə, sonra biz gəldik nəyə? Burada AB deyilən bir seçim var. Xananın daxilindəki ə, belə dəyə, tekstin orientasiyasını bəlləyir. Tutaq ki, mən burada yazılan bir yazını, tutaq ki, Excel yazsın, fərqli orientasiyalarda yazmaq istəyirəmsə, öz işimə uyğun olaraq, yəni ola bilər də hər bir birinin işinə fərqli-fərqli lazım ola bilər. Bu isə klikləyəndə burada yazılar var. Ə, məsəl üçün, diaqonal şəkildə yaza bilərəm, aşağı diaqonal şəkildə və digər seçimlərim var ki, burdan onu tətbiq eləyə bilərəm. Yenə Ctrl 1 ilə açılan sətirdə, baxın, burada orientasiya bölməsi var. Custom şəkildə, yəni fərdiləşdirilmiş şəkildə istədiyim faizi burdan seçərək eyni əməliyyatı tətbiq edə bilərəm. İ sonra burada var belə bir seçəcəm. Sağa və sola doğru bir abzas boyunca hərəkət, sola və sağa doğru. Bunun üçün bunu buradan tənzimləyirik. Sonra gəldik Wrap Text-ə. Wrap Text əl tekstin wrap, yəni büklməsidir. Əgər mən bir xanaya bir yazı yazsam. Tutaq ki, yazdım nə? Gəl belə eləyək. Buların hər birinin standart formağa gətirək. Belə kiçikdir. 2 dəfə kliklədim. Ona belə eləyək. Fil format default. Çə. Okay. Nə default olmadı. Noxud. Saniya. Hər hansı bir xanaya bir yazı yazım. Təq yazım Qurbanov, Rəşad İlhan oğlu. Yenə baxıram ki, qananın daxilinə yazdığım dəyər xananın ünvanlarından kənara çıxdı, səhədlərindən kənara çıxdı. Wrap text mətnin bükülməsidir. Əgər mən gələ wrap textə klikləsəm, xananın ə, enini dəyişmədən mətni büküb aşağıya doğru qatlayacaq. Baxın. Mətni büküb aşağıya doğru qatladı. En dəyişmədə, düzdür, wrap text ilə də aşağıya doğru qatlamış oldu. Wrap text bunun üçündür. Sonra gəldik ə, merge and center-a. Merge and center nədir? Birləşdirmək və ə, ortaya gətirmək misal götürmə belə bir praktika ilə izah eləmək istəyirəm. Sün universitetlər var. Taxta BDU, UNEC, TNDO, LEDO dandan olsun. Bəs edət. Bu universitetlərin başlığı faktiki olaraq bu universitetlərin hər birinə aiddir. Yəni mənə lazımdır ki, bu ortada yazılsın da, düzdür? Bax, bu seçim nəyindir? Mən ortada yazmaq istəsəm, bu seçimi Hamının ağlına gələn iç budur, amma bu seçim xana daxilində ortaya gətirir. Amma mən burada bir neçə xanam var axı, A var, B var, C var, D var, E var. Deməli mən bu xanaları hər birini birləşdirib universitet yazısına ortaya gətirməliyəm. Ki Merge Center qırağında belə bir kiçik drop down list var. Açanda Merge Center 4 seçim var. Həmin bu Merge Center-in üzərinə klikləməcəm, elə bu drop down listdə birinci seçmə bərabərdir. Klikləyən kimi baxın, hər bir xananı birləşdirdi və gətirdi ortaya. Reses yaxşı, bəs bu xananın ünvanı nə olacaq? Bunların ayrı-ayrı xanaları -ayr var idi. Ən birinci xanam hansıdırsa, baxın A1 görürsüz? A1. Həmin ünvanı yazacağıq ora. Sistem Merge Center baxın A1 ünvanını gətirdi yazdı bu. İkinci bir məsələ. Əgər xananı birləşdirən zaman, tutaq ki, bura bir X yazdım. Yanında bir məlumat varsa, bayaqçıdan fərqli olaraq bu xananı birləşdirəndə mənə belə bir bildirim verəcək ki, sənin İngilis dilənlər oxuyub tərcümə edə bilər. Deyək ki, mən belə deyək. Solda və ə, ən yuxarıda olan məlumatın qalmış olacaq sənin birləşdirdiyin hissədə. Digərləri discard olacaq, digər dəyərlər. Yəni necə? Ən yuxarıda və ən solda olan məlumat hansısa da bu hissədə ən yuxarıda olan və ən solda olan. Yuxarı zaten bir sətrdir, ən soldan universitetdir. Yəni universitet yazın qalacaq, digərləri itəcək. Davam eləmək istəyirsə, bu ağıllı proqramdır. Mənə bildirin verir. Mən deyirəm okey, problem deyil. Gördünüz? X yazısı ləğv oldu və bu gətirib universitet yazsın yazmış oldu. Diqqətlə sonra növbəti məsələlərə. Var burada merge across, merge acrossla merge centerin fərqi nədir? Əgər mən eyni əməliyyatı fərqli cür eləmək istəsəm, necə elə biləcəm? Bu artıq biz satır və sütun yerini dəyişmək bilərik. Belə bir şey eləyəcəm. Mən lazımdırsa bu xanaların hər birinin, məsələn, Bu hissəyə BDO yazılsın, birləşdirilsin bu xanaların ünvanları BDO yazılsın. Bu hissədə UNEQ, bu hissədə NDO və digərləri indi qayıdan. Yəni standartda hər birini seçib mən Merge and Center desəm nə baş verəcək? Deyicə ən yuxarıda və ən solda, seçdiyim hissədə ən yuxarıda və ən solda ən olan sətir, ən yuxarıda olan BDO, ən solda olan BDO, BDO qalacaq. Okay deyəndə qalacaq. Amma mən belə bir şey istəmirdim axı. Ona görə ikinci seçimə Merge Across desəm, baxın uyğun olaraq qar qarşısındakı xanaları ən birinci xanaya birləşdirmiş oldu. İ and merge eləmək üçün ya həmin xanlanın üzərinə bir dəfə klikləyərəm, geri qaydır və eyni zamanda bu istənin üzərinə gəlib, unmerge deməklə həyata keçirə bilərəm. Çünki burada bir seçim var, merge cell. Merge cell number centerin eyni bir məsələdir. Fərqi biz şey nədir? Fərq olur çö. Merge center adı üstündə merge eləyir və centerə yatırır. Merge isə sadəcə merge eləyir. Baxın, seçdim bu hissəni. Ə Tam belə eləyək. Merge el. Okey. Gördünüzmü? Merge elədi, center əlaməti. Fərq bunlarla ibarətdir. Almerge də dediyim kimi merge olmuşsən, yəni almerge etməkdən ibarətdir.